Xaçmazda isə iki ucqar kəndə qaz verilib. Bununla da 2000-ə yaxın abonentin mavi yanacaq probleminə son qoyulub. Ardını bölgə müxbirimiz Aytəkin Alxaslı davam etdirir. Xaçmazda ilk dəfə olaraq rayonun ucqar zonada yerləşən Qıraqlı və Xanlı Qoba kəndlərinə təbii qaz verilib. Bu ilin əvvəlindən Qıraqlı və Xanlı Qoba da daxil olmaqla rayonun 12 kəndi qazlaşdırılıb. Bu kəndlərdə təbii qazla təmin olunan yeni abonentlərin sayı isə 2000-ə yaxındır. Rayonda ilin sonunacan daha 13 kəndin mavi yanacaqla təmin olunması nəzərdə tutulub. Qıraqlı kəndinin qazlaşdırılması üçün bütün mənzillərə qaz sayğacları quraşdırılıb. Kənddə 132 abonent ilk dəfə olaraq mavi yanacaqdan istifadə edəcək. Rayonun Xanlıqova kəndində isə 91 abonent bugündən başlayaraq ilk dəfə təbii qazdan istifadə etmək imkanı qazanıb. Bütün mənzillərə qaz sayğacı və fərdi tənzimləyicilər quraşdırılıb.